Salam. Bugün Microsoft'un en popüler programı olan Microsoft Excel hakkında danışacağıq. Onun təyinatı, tətbiqi və müqayisəli əhəmiyyəti haqqında danışmazdan öncə gəlin proqramı başladaq. Bunun üçün mouse'un sol düyməsini bircə dəfə push və yaxud start düyməsinin üzərində sıxırıq. Oradan C proqramı və yaxud All Programs paket proqramlarını açırıq və buradan Microsoft Office'in paket proqramlarını açırıq və bizdə olan versiyanı, məsələn, məndəki versiya 2007-ci versiyadır. 2 dəfə sol düyməni sıxmaqla açarıq və yaxud sağ düyməni bircə dəfə sıxmaqla və oradan zakirpits paneli zadac eləməklə biz onu məsələlər panelində bax beləcə yerləşdirə bilərik. Beləliklə, açdığımız pəncərə Microsoft Excel'in əsas pəncərəsidir. Excel proqramı geniş imkanlı, böyük sahəli hesablama prosesoridir. Ona adətən cədvəl prosesoru və yaxud sadəcə olaraq elektron cədvəl də deyilir. Təyinatı, cədvəl prosesoru kompüterdə cədvəl şəklində verilmiş informasiyalarla işləmək üçündür. Məsələn, adi qaydada hesablama aparmaq üçün tutaq ki, gəlin bir neçə çox rəqəmli ədəd daxil edək. Və fikir versəniz görərsiniz ki, hər dəfə Enter-i basdıqca növbəti sətrə düşürük. Məsələn, 3 rəqəmli ədəd və bir dənə də olsun 5 rəqəmli ədəd. Tutalım ki, bunları toplamaq tələb olunur. Bunları toplamaq üçün adi qayda ilə toplamaq istəsək, məsələn, biz girməliyik puska, oradan C proqramı, oradan da bir standartlardan, məsəl üçün götürək standart paket proqramından kalkulatoru götürək və baxaq görək kalkulatorda biz bunu necə hesablamalıyıq. Verilən rəqəmləri yığmağa çalışaq. Deməli, 2345, üstə gəlməliyik 5678, üstünə gəlirəm 345 və 78654 toplayırıq və toplam belə bir rəqəm alır. Və təsəvvür eləyin ki, bu hesablamanı biz 4 çox rəqəmli ədəd üçün yox, məsəl üçün 100 çox rəqəmli ədəd üçün eləyirik və haradasa 99-cu rəqəmdə biz səhv eləmişik və bu deməkdir ki, biz böyük bir çətinliklə rastlaşırıq və hesablama prosesini hər dəfə yenidən təzələnməyə məcbur oluruq. Və bu bizə böyük çətinliklər yaradır. Amma cədvəl prosesorunda belə deyil. Cədvəl prosesorunda toplama əməlini apararkən sadəcə qeyd elədikdən sonra format içəyi qeyd edirik və bu rəqəmləri bax beləcə bir daha qeyd eləyək. Bax, beləcə qeyd edirik. Çox güman ki, biz burada deməli, zaponis format eləməliyik və gördüyünüz kimi bunların cəmi aşağıda artıq qeyd olundu. Başqa bir üsul da var. Bu rəqəmləri qeyd edəndən sonra biz sadəcə burada summa formasını basa bilərik və göründüyü kimi həmən göstərilən rəqəm, deməli 4 rəqəmin cəmi burada peyda olur və yaxud bu əməliyyatları ləğv eləməklə qeyd elədiyimiz rəqəmləri cəmləmək üçün daha bir metod var. Məsələn, bax, bura gəlir, burada bir bərabər işarəsi qoyuruq və yaza bilərik. Məsəl üçün, deməli, formulanı yazmaq istəyiriksə, məsələn, deməli, summanı sadəcə qeyd edirik burada. Enter-i basan kimi həmən cəm burada peyda olur. Beləliklə biz deməli, 3 müxtəlif toplama metodu ilə tanış olduq. Mexaniki toplama, diapazon toplaması və formula toplanması ilə tanış olduq Excel'də. Beləliklə, cədvəl prosesoru hesablama əməliyyatları daha tez, asan və avtomatik aparmağa imkan verir. Əvvəlki sələfləri ilə müqayisədə çox geniş imkanlıdır. Və burada cədvəlin əsas obyekti olan xanalara təkcə ədədlər, mətnlər deyil, tarix tipli verilənlər deyil, deməli, həm də məntiqi ifadələr daxil etmək mümkündür. Görürsünüz, məntiqi ifadələr daxil etmək mümkündür və onlar üzərində əməliyyatlar aparmaq da mümkündür. Bir balaca haşiyə çıxaraq tarixi haqqında qısa məlumat verim. İlk cədvəl redaktoru 1979-cu ildə yaradılan VisiCalc, bu onun deməli interfeysidir. VisiCalc redaktoru olub ki, onun da ideyasını ilk dəfə 1961-ci ildə Amerikalı alim Richard Matesic Budgeting Models and System Simulation adlı əsərində formalaşdırıb. Konsepsiya 1970-ci illərdə Pardo və Landau tərəfindən genişləndirilib ki və nəhayət deyilənlərə görə ilk dəfə Harvard Universitetində mühazirədə olarkən
Dan Brinkley fikir verib ki, mühazirəçi hər dəfə bir səhv etdikdə, deməli, lövhədəki çox böyük hesablamaları pozaraq yeniləyir və bu zaman Dan Brinkley cədvəl prosesorunun müasir formasını yaratmağı planlaşdırır və bu işi Bob Frankston'la birlikdə edir və nəticədə cədvəl prosesoru hobbi olaraq oyun alətindən ciddi hesablamalar aparmağa imkan verən cədvəl proqramına çevrilir. Bu haqda Wikipedia'da daha ətraflı məlumatlar almaq olar. Sonra olar cədvəl prosesorunun daha mükəmməl versiyaları SuperCalc, Microsoft Multiplan, Quattro Pro, Lotus'un 1, 2, 3-cü versiyaları və nəhayət Microsoft Excel və bugün haqqında danışdığımız Microsoft Excel və OpenOffice Oracle meydana çıxır. Beləliklə, açılan pəncərə Microsoft Excel'in əsas pəncərəsi və yaxud interfeysidir. Gəlin onun ətraflı tanış olaq. Yuxarı sol küncdə gördüyümüz düymə Office düyməsi adlanır. O özündə создать, открыть, сохранить как печать və s. kimi funksiyaları saxlayan düyməcikdir. Daha sonra gəlir tez başlatma zolağı. Burada biz əlimizin altında bizə tez-tez lazım olan funksiyaları yerinə yetirəcək deməli, əmrləri saxlayırıq. Daha sonra gəlir deməli, başlıq zolağı, başqa sözlə desək sərlövhə zolağı. Sərlövhə zolağında göründüyü kimi kniqa 1 yazılıb. Nə üçün deyim ki, deməli Excel'in bütün faylları kniqa və yaxud Word və yaxud iş kitabı adlanır və hər bir kitabda vərəqlərdən ibarət olduğu üçün sol küncdə deməli görəcəksiniz ki, list 1, list 2, list 3 var. Yəni Excel'in bütün versiyaları minimum 3 listi özündə saxlayır, amma bura əlavə listlər daxil edib və onları ləğv etmək də olar. Deməli, bu listlər arasında əlaqələr yaratmaq olar ki, bunlar arasındakı biz sonralar tanış olacağıq. Deməli, daha sonra gəlir, deməli, sağ yuxarı küncdə hamının tanıdığı, deməli, yığmaq, açmaq və bağlamaq funksiyalarını yerinə yetirən düyməciklər yerləşir. Başlatma zolağından və sərlövhə lövhəsindən sonra gələn deməli sətir menyu zolağıdır. Menyu zolağından sonra bizdə gəlir deməli menyu zolağı və yaxud deyək ki, deməli backstage menyu lentidir. Menyu zolağı burada lent şəklində açılır və özündə əmrlər toplusunu saxlayır. Bu əmrlər toplusu ilə biz sonralar daha ətraflı tanış olacaq. Bircə onu demək kifayətdir ki, burada verilənlər qoymaq və həmən verilənlər üzərində formatlama əməlləri aparmaq və deməli onlar üzərində işləmək mümkündür. Deməli, yəni bütün standart alətlər zolağı, formatlama zolağı və s. bunlar hamısı burada lent şəklində yerləşir. Belə. Dedik ki, Excel'də vərəqlər elektron cədvəl görünüşündədir və cədvəlin deməli sütunları Latin əlifbasının böyük hərfləri ilə adlandırılıb. Yəni A-dan Z-ə kimi, daha sonra isə Z-ə tamamlandıqdan sonra AA və AZ, daha sonra BA, BZ və s. bu qayda ilə sütunlar davam edir. Sətirlər isə rəqəmlərlə adlandırılır. Məsələn, deməli hər bir dama və yaxud xananın adı və ya ünvanı, daha sonra biz buna isnad da deyəcəyik. Deməli, əvvəlcə sütunun, sonra isə sətrin adı olmaqla, deməli, ünvan sətrində yerləşir. Deməli, bu işçi sahənin, Excel'in işçi sahəsinin yuxarı sağ küncündə yerləşir ünvan sahəsi. Daha sonra isə formula zolağı gəlir. Formula zolağında müxtəlif formulaları yazaraq onlar üzərində əməliyyatlar aparmaq mümkündür. Deməli, aşağı sağ küncdə isə masştab yerləşir. Masştabdan istifadə edərək bir cədvəli istəyimizə uyğun görünüşə gətirə bilərik. Microsoft Excel'in obyektləri ilə sonraki dərslərimizdə daha ətraflı tanış olacağıq.